Allahın 99 ismi və anlamı. Allah Cənab-ı Haqqın özəl adıdır. Rəhman, dünyaya, hamıya rəhm edən, acıyan. Rəhim, axirətdə möminlərə rəhmət edən. Məlik, mülkü davamlı olan. Quddus, hər eyb və qüsurlardan uzaq. Səlam, salamətlik verən. Mumin, əmin-amanlıq verən. Muheymin, həmişəlik hamıya himayəlik edən. Əziz, məğlubiyyət bilməyən güclü və tək qalib. Cəbbar, hər yerə hökm edən. Mütəkəbbir, böyüklükdə bənzəri olmayan. Xaliq, yoxdan var edən. Bari, hər şeyin aza və cihazını bir-birinə uyğun yaradan. Musavir, bütün varlıqlara surət verən. Qaffar, günahları bağışlayan. Qahhar, ən güclü, qalib və hakimdir. Vahhab, əvəzsiz bağışlayan. Rəzzaq, ruzi verən. Fəttah, rəhmət və ruzi qapılarını açan. Alim, hər şeyi yaxşı bilən. Qabid, canları alan, sıxan, daraldan. Basit, həyat verən, ruzi yağdıran, genişləndirən. Hafid, alçaldan, yuxarıdan aşağı endirən. Rafi, yüksəldən, yuxarıya qaldıran. Muiz, güclü, qalib, şərəfləndirən. Muzil, zəlil edən, alçaldan. Səmi, hər şeyi yaxşı eşidən. Basir, hər şeyi çox yaxşı görən. Hakəm, hökmü rədd edilməyən, haqqı yerinə yetirən. Ədil, ədalətsizliyə yol verməyən, adil. Lətif, işlərin incəliklərini bilən. Xabir, hər şeydən xəbərdar. Halim, günahları cəzalandırmağa səbr edən. Azim, ağlı yüksək dərəcədə olan. Qafur, çox bağışlayan. Şəkur, yaxşı mükafatlandıran. Əli, çox uca, lap yüksək. Kəbir, çox ulu, böyük. Hafiz, qoruyan, mühafizə edən. Mukit, geyindirən, bar, ruzi verən. Hasib, hamının ehtiyacının qədrini bilən. Cəlil, yüksək, böyük, ulu. Kərim, çox cömərd, kəraməti bol olan. Raqib, bütün varlıqlara göz qoyan. Mucib, duaları qəbul edən. Vəsi, neməti bol olan. Hakim, hikmət sahibi, hər işin öz yerini bilər. Vədud, sevən və sevilməyə layiq olan. Məcid, yüksək şan-şöhrət sahibi. Bais, peyğəmbərlər göndərən, ölümdən sonra dirilən. Şahid, gözündən heç bir şey qaçmayan. Haqq, var olan, varlığı dəyişməyən. Vəkil, hamının işlərini görən, mənfəətli edən. Qavi, çox güclü, zəifliyə uğramayan. Mətin, çox sağlam, sarsılmayan. Vəlli, yaxşı dostlarına yardımçı. Hamid, hər yerdə bəyənilən. Muhsi, hər şeyi qavrayan, yaratdığı hər şeyin sayını bilən. Mubdi, hər şeyi heç bir maddəsiz yaradan. Muid, ölümə və ölümdən sonra təkrar həyata qaytaran. Muhyi, həyat verən, can bağışlayan. Mumit, öldürən, can alan. Hay, daima diri olan. Qayyum, hər şeyi, yeri göyü yaradan. Vacid, həmişə zəngin, niyyətinə çatan. Macid, şan şərəf sahibi. Vahid, zatında, sifətində, işlərində tək olan. Saməd, ehtiyatsız. Qadir, qüdrətli, istədiyinə gücü çatan. Muqtədir, iqtidarlı, hər şeyə qüdrəti çatan. Muqaddim, qabaqcıl, istədiyini yeridən. Muahhir, istədiyini geri alan. Əvvəl, başlanğıcı olmayan, ilk övladı olmayan. Axir, nəhayəti olmayan son. Zahir, varlığı günəş kimi açıq. Batin, gizli olan, insanlar onu tam bilməməlidir. Vali, tək başına idarə edən. Mutaali, uca, yüksək. Bər, yaxşılıq və xeyir verən. Təvvab, tövbələri qəbul edən, bağışlayan. Muntəqim, günahları ədalətlə cəzalandıran. Əfuv, əfvi, bağışlanması bol olan. Rauf, mərhəmətli, şəfqəti bol olan. Malikul, mülk, mülkün yeganə və davamlı sahibi. Zulcəlali və ikram, ululuq, kərəm sahibi. Muksit, ədalətli işlərində çaşmayan. Cəmi, toplayan, birləşdirən. Qaniyi, zəngin. Muqni, zənginlik verən. Mani, bir şeyin olmasını istəməyəndə mane olan. Dar, zərərə uğradan. Nafi, mənfəət verən, yararlı şeylər yaradan. Mur, işıq verən, nur yağdıran. Hadi, yol göstərən, yol açan. Bədi, nümunəsi olmayan, heyrət verici şeylər yaradan. Baqi, davamlı olan, fani olmayan, sonsuz. Varis, davam edən, sərvətlərin sahibi. Rəşid, mənfəət yollarını göstərən, doğru yolu olan. Səbur, çox səbirli olan.